Verona ve Padua Üniversitesi'nin mütexəssisləri koronavirus səbəbiylə ölüm ehtimalının təyin etmək üçün yeni bir texnika kəşf ediblər. Ölkə az xəbər verir ki, onlar COVID-19'a yoluxan insanların qanında trombosit sayının araşdırıblar. Alimlər vəziyyəti ağır olan 399 nəfərin xəstəlik tarixçəsini araşdırdıqdan sonra qanda trombositlərin az miqdarının ciddi xəstəlik və ölüm riskini artırdığı qənaətinə gəliblər. Bu barədə məlumatı İzvestiya nəşri yazıb. Rus mütəxəssisləri də bu üsulun koronavirusa yoluxan xəstələrin sağlamlığının qiymətləndirilməsində perspektivi ola biləcəyini inanırlar. İnsanlar bu analizdən istənilən xəstəxanada asanlıqla keçə bilərlər. Bundan başqa alimlərin fikrincə, qanda trombositlərin sayı hemostatik sistemin vəziyyətini, qanın maye vəziyyətini qorumaq və qanaxmanı dayandırmaq üçün cavabdeh olan bəzi məqamlar əks etdirilir.